Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Aktör İbrahim Çelikyol Milas'ta meşe yangınları ile mübarizə aparan heyete desteği olub. Milli Az Akşam Az'a istinaden haber verir ki, aktör öründeki istilik elektrik stansiyasına doğru ilerleyen yangını dayandırmak için hortumla alovları söndürüb. Hadisə yerindən görüntülər paylaşan müğənni Mustafa Sandal, İbrahim Çelikyol və Onur Yılmaz'a etdikləri fədəkarlığa görə təşəkkür edib. Göcəkdəyəm, yollar bağlıdır. Hadisə yerinə çatmaq şansım yoxdur. Əziz qardaşlarım Onur Yılmaz və İbrahim Çelikyol Marmaris'teki yangın yerində könüllü işləyirlər. Mənə göndərdikləri video və mesajları sizinlə paylaşıram. Yangın istilik elektrik stansiyasına yaxınlaşdığını və vəziyyətin ağır olduğunu söyləyirlər. Göz görə görə buna icazə verməməliyik. Səlahiyyətli şəxslərdən dərhal tədbir görməsini xahiş edirəm.